birden çıkıp daş pişana bartırtma. Aynen öyle. Görün yapın. Şunu avanele şer hakimi geldi kontrol sıfırı. Şundan gemir 6 ay işlemedi bu yerde kutu kaldı da. Bu kuru gelip bir yere... Şöyle geldi yine şu yakından şöyle geldi. Ayakası teyine çekildi. Bana ne yerde kılgan olsa şöyle tazalaş gerekiyor. Turbada kılgan gibi. Doğru mu esim artık? Geledi üzerim kanza seyder ahir. Geledin ahirin. Aş kaptı o durguyu da şöyle kalodu ispadan. Şundan iki maşin ekledik. Assalomu alaykum aziz yurtdoshlar. Yana bu görüp turgan manzarangiz nerede degan savol tug'ilgan bo'lishi mumkin sizlarda. Bu Urganch shahrimizning markazinda, ya'ni Islom Karimov ko'chasida, Novbahor mahallasida joylashgan mana shu manzarani ko'rib turibsizlar. Xo'sh, bu suv kanalizatsiyasi nereden gelip turibdi degan o'rinli savol tug'ilishi mumkin. Bu holat bugun emas, oqshom emas, bir nechta yillardan bar, balki 6-7 yildan beri shu holatda turibdi. Berni isina chidab bo'lmaydi. Shunday yomon is, yomon hid tarqalib turibdi bu yerdan. Har xil kasalliklar shurdan paydo bo'lmaydi deb hech kim kafolat bera olmaydi. Chunki bu yon tarafında musurka bo'l ekan buni shurday tashalgan musurlar yoyilib kanalizatsiyadan chiqqan suvlar qo'shib aralashib rasvo bir holatga kelib yotibdi. Xo'sh, bu yerga suv nereden chiqib turibdi degan savol tug'iladi. Bu yerda yashovchi fuqarolarning aytishi bo'yicha mana bu kanalizatsiyadan chiqqan suv pulni ishu taraflarga yetadi va günlər davamında yığınalıb inan şu ahvala gəlgən. Bən tarafımızda balıq bazar var. Bən tarafımızda Məmun Universiteti və bir də aşxanala, çayxanala, stalavoyla caylaşıqan. Şuladan çıxadığın kanalizasiya suları emini şu kanalizasiyaya gələdi və sentralni kanalizasiyaya ulanganmı, ulanmaganmı və yanı bizərə qoranğı. Nəticədə kanalizasiya abiyomunu kötər olmaydı və daşıb çıxışı nəticəsində inə görüb tursula. Nəşorlar xarabı axvalda sasıb, çürüb, zilə bəxtdir. Gündə gəlib, telefonatəmiz deydi, 1-2 maşında deydi, suunu tartdırıb, alıb getədi dəb durubdular, fukarala. Ləkin bu yeçiməməz. Çünki hər gün gəlib bunu tartdırıb getkən bilən bir taza, azada bub qalmıydı. Buna bir yeçim qılış gərək boladı. Bu məsələni şəxsən Urganch şəxər hakimliki özləri nəzarətə alıb təqişli mütəsəddi təşkilatla bilən məsələgə yeçim qılış gərək boladı və şörünü bir çıraylı şəxrimizdə maz, abət cay qılış gərək boladı. Novbahor mahallasında yaşalçı fukaralarına aitişi boyuca birdə dedi, yazda dedi, umma yaşa pomint dedi, birinin sasıqına itasımı dedi, xidi, çivin, peşəsi dedi, yenə gigiyena tələblərinə raya ətilməyən birdə şörə musur taşıdırlar, suam şördə dedi, çirib, sasıb, zilət dedi, şunun yaman xid çıxad dedi, birdə yaşab pomint dedi. Yenən bu, bugün axşamamaz, bir neçtə yıllardan bari inə şu xalətdə yatıbdı, şəxrimizin mərkəzi. Şunun üçün buna bir çıraylı yeçim qılış gərək boladı, bəlkə kanalizasiyanı açıb organış gərəkdir, sentralni kanalizasiyaya uləş gərək, minə mütəsəddilər onu özlər mənimcə baş-qaş bulub, özləri çıraylı yeçim qıladılar. Birdəki məxəllədəki yaşaqçı fukaralarını tələbəm xuddu şünnin boladı. Birini bir çıraylı qılıb, abad qılıb, bizərəm dedi, abad məxəllədə yaşasımız gələdi deyən tələblərini, təkliflərini bərk tutdular. Şünnin əkən bizə Urganch şəxər hakimliyini şəxsən bu məsələni özləri nəzarətə alıb, mütəsəddi təşkilatlar bilən çıraylı bir yeçim qıladılar, şörlərini bir abad qıladılar deyən ümiddəmiz.